İlgar Yaşaroğlu YouTube kanalında hər birinizi salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Bu videonu izlədikdə biləcəksiniz ki, Qarabağdakı ermənilər niyə silahlanır və Harutyanın gizli planı nədən ibarətdir? Rusiyadan şok xəbər gəldi. Moskva sazişinə qarşı gedənlər savaşa hazır olsun. Bakının da sərt tələbi var. Antiterror əməliyyatı başlayə bilər. Xan Kəndi, Xocalı və digər ərazilərdə. Azərbaycan puallarını havaya qaldırdı. Nələr in baş verdiyini biləcəksiniz. Sadəcə videonu sona qədər və diqqətlə izləyin. İzləyin ki, olub bitənlərdən sizin də xəbəriniz olsun. Dəyərli izləyicilər, Son günlər Erməni köpek uşaqları kanalımızdan xəbər tutup və dayanmadan kanalımızı şahid edirlər. Bizlərə Azərbaycanımıza dəstək olmaq üçün hər kəsdən xahişim budur ki, videonun rəy bölməsində ən azı bir dəfə Xankəndi bizimdir, Qaraqabaz Azərbaycandır yazsın. Bununla da Erməni dığaları görsün ki, biz Azərbaycanlılar Qarabağın Azərbaycan olmasında nə qədər maraqlı və israrlıyıq. İndi isə vaxt itirmədən anonsunu verdiyim xəbərlərin təfərruatına keçək. Dəyərli izləyicilər, Ermənin mediasında yer alan məlumata görə, Qarağaqda erməni əhalisinə silah daşımaq hüququ verilir. İndiyədək təkcə keçmiş erməni hərbçilərinə ov tüfənginə sahib olmaq hüququ verildisə, artıq daha çox insan silah daşıya biləcək. Bu isə Qarağaqdakı terrorçuların əhalini özünü müdafiə adı altında Azərbaycana qarşı silahlandırması deməkdir. Yəni növbəti antiterror əməliyyatına zərurət hər kəsən gün daha da artır. Mövzu barədə danışan politoloq Fikrət Sadıqov bir mənalı şəkildə Qondarma rejiminin özbaşınalıqla məşğul olduğunu vurğulayıb. Onlar ordu yaradacaqları və Artsax Respublikası haqqında danışıqların aparılacağı barədə bəyanatlar verirlər. Bunların hamısı cəfəngdir. Düşünürəm ki, separatçıların əsas məqsədi Qarabağa gələn erməni əhalisini orada saxlamaqdır. Çünki bizdə olan məlumata görə Qara Bağa gələn erməni əhalisinin bir hissəsi artıq oranı tərk eləyir. Bunlarsa onlara yalan vəd verməklə məşğuldur. Harut Yunyan və Balasanyan, onlar sadəcə olaraq keçmişin qalıqlarıdır. Onların absurd bəyanatları öz əhalisinə yönəlib və heç bir mənada şımır. Silah məsələsinə gəldikdəsə, həm söhbətimiz qeyd eləyib ki, Azərbaycan bu məsələyə ciddi yanaşmalıdır. Əgər belə bir proses baş verirsə, biz onların bu tip fəaliyyətinə son qoymalıyıq. Vəziyyəti dərk etmirlərsə, başa salmalıyıq. Çünki Dünya Birliyi artıq öz mövqeyini bildirdi. Dağlıq Qarabağ Azərbaycanın tərkibində olan bir ərazidir və yaxın gələcəkdə azərbaycanlılar da oraya qayıdacaq. Saylarısa heç də az olmayacaq. Separatçı rejimin qalıqları aradan götürülməlidir. Düşünmürəm ki, onların yaxın gələcəyi parlaq olsun. Taleyləri bir tərəfdən həll olunmalıdır. Baçıdan sərt tələb gəldi. Antiterror əməliyyatı başlayə bilər. 10 min əsgər kazarmaları tərk edib, yüzdən çox texnika, 200-ə qədər artilleriya, 30-a qədər döyüş təyyarəsi və pualların iştiraki ilə antiterror təlimləri başlayıb. Məqsəd dağlıq meşə və çətin irəliyyevli ərazilərdə ümumqoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşmasını məşq etməkdir. Hədəf taxtasında ölkə daxilindəki qanunsuz silahlı birləşmələr və terrorçu qruplaşmalardır. Bəs hədəf nədir? Qarabağdakı terrorçu qruplaşmaların çıxarılması tələbini masada daha güclü şəkildə irəli sürmək. Danışıqlarla həll edilmirsə, mümkün anti-terror əməliyyatının keçirilməsidir. Burada iki məqam xüsusilə önəmlidir. Təlimlərin hədəfi Qanunsuz silahlı qruplaşmalarla mübarizə və antiterror əməliyyatı rəsmi Bakının Azərbaycanın ərazi bütövlüyü təmin edilib, Qarabağdakı silahlı qruplaşmalar qanunsuzdur və onlara qarşı addımlar antiterror xarakteri daşıyacaq. Mövqeyinin hərbi müstəvidən nümayiş etdirilməsi. Masada istəyimizə nail olmasaq, antiterror əməliyyatı Xankəndində yox, Erməni silahlı birləşmələrinin Azərbaycan ordusu ilə üzbəüz dayandığı ətraf ərazilərdə keçirilə bilər. Və bu Ruslara qəti mövqe nümayiş etdirmək məqsəd daşıyacaq. Rusiyasa məsələlərin masada həllindən maraqlı olduğunu və bununla həm vaxt qazandığını, həm də sülh məramlı imicini qorumağa çalışır. Azərbaycan pualları havaya qaldırıldı. Əməliyyat taktik təlimlər çərçivəsində pilotsuz uçuş aparatlarının heyətləri havadan müxtəlif hündürlüklərdə kəşfiyyat apararaq əldə edilən məlumatları idarəetmə mərkəzlərinə ötürür. Müdafiə Nazirliyindən verilən məlumata görə, PU ay heyətləri həmçinin şərti düşmən mövqelərinin, o cümlədən müdafiəsinin dərinliyindəki hədəflərin aşkar edilməsi və müvafiq məlumatların idarəetmə məntəqələrinə göndərilməsi üzrə tapşırıqları icra edir. Bu arada Moskva sazışına qarşı gedənlər savaşa hazır olsun. Əgər kimsə bu müqavilənin şərtlərinin yenidən baxmaq niyyətindədirsə və bununla torpaqlarını artırmaq istəyirsə, o Cənubi Qafqazın sərhədlərinin dəyişdirilməsinin qaçılmaz olaraq silahlı yolla baş verəcəyini bilməlidir. Rusiyalı tarixçi Dmitri Verxoturov Ermənlərin Moskva müqaviləsi yaxud da dostluq və qardaşlıq haqqında müqavilənin ləğvi cəhtlərini bu cür dəyərləndirir. Əgər müqavilələr və razılaşmalar əsasında ersəyə gələn bu müqaviləni radd etmək müharibiyə başlamaq deməkdir. Hərbi hadisələri isə proqnozlaşdırmaq çətindir. Bu gözlədikləri nəticəni verməyəcək. Ekspert hesab eləyir ki, Rusiya-Ermənistan ittifaqının Moskva və Qars müqavilələrinin denans edilməsi ilə bağlı Rusiya prezidenti Vladimir Putinə müraciətlərinə baxmayaraq, razılaşmalar hər zaman etibarlı sayılacaq. Müqaviləyə imza atan tərəflər Rusiya və Türkiyədir. Bu qəbilə Naxtəvanın taleyini də müəyyən elədi. Bəli, bu kifayət qədər qəribə haldır ki, Rusiya və Türkiyə Azərbaycanın sərhədlərini müəyyən etmək barədə razılığa gəlib. Amma bunun tarixi səbəbləri var idi. Bildiyimə görə bu müqavilənin dəyişdirilməsi təşəbbüsləri Rusiyanın maraqlarına da uyğun deyil. Videonun sonuna qədər izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Bu cür videoların davamı üçün isə sadəcə kanalımıza abunə olun və bildirim düyməsini aktiv eləyin.